Bugün Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov 9 fevral Milli Məclis seçkilərlə əlaqədar mətbuat konfransı keçirib. MSK sədri bütün seçki məntəqələrinin səsvermə üçün tam hazır vəziyyətə gətirildiyini bildirib. Qeyd edib ki, seçkilər elan edildikdən sonra MSK tərəfindən bütün lazımi tədbirlər görülüb. MSK və dairə seçki komissiyaları bütün addımları seçki məcəlləsinin tələblərinə uyğun atıb. Məzahir Pənahov deyib ki, parlament seçkiləri 125 seçki dairəsi üzrə 5573 məntəqədə keçiriləcək. 125 dairənin 10-u məcburi köçkün dairələridir. 340689 məcburi köçkün 523 məntəqədə səs verə biləcək. 5329460 vətəndaş parlament seçkilərində səs vermə hüququndan istifadə edə biləcəklər. Sədr diqqətə çatdırıb ki, parlament seçkilərində 1314 deputatlığa namizəd mübarizə aparacaq. Parlament seçkilərinin gedişinə 132 beynəlxalq kütləvi informasiya vasitələrinin 199 təmsilçisi işıqlandıra biləcək. Bu kütləvi informasiya vasitələri 47 ölkəni təmsil edirlər. Buraya Amerika Birləşmiş Ştatları, Meksika, Almaniya, Böyük Britaniya, Fransa, İtaliya, Türkiyə, Rusiya və digər ölkələrin media təmsilçiləri daxildir. Bildirilib ki, səsvermə səhər saat 8-də başlayacaq və axşam saat 19-da başa çatacaq. Sevda Cəfərova, Şakir Qurbanov, Nail Babayev, Azərtac.